Salam əziz və dəyərli Milli Coin istifadəçiləri, biz sizə bu gün rütbələr və vəzifələr haqqında məlumat verəcəyik. Hamımızı maraqlandıran bir mövzudur ki, bəlkə də Milli Coin istifadəçilərinin çoxsunu maraqlandıran bir mövzudur ki, rütbə və vəzifələr nədir, bizə nə üstünlükləri var, necə qazana bilərik onları və hər biriniz bizimlə artıq çox istifadəçilərimiz 4 ildir ki var və biz onları heç birini yaddan çıxartmırıq, heç birini beynimdə aşağı salmırıq, xeyr, əslində onlara rütbələr təqdim olunacaq. Hansı ki, bizimlə daima istifadəçilər var ki, 4 ildir var, 3 ildir var, 2 ildir var və onlar bizdən rütbələr qazanacaq. Onlar necə seçəcək? Onlara sizə məlumat verim ki, sırf birinci olaraq çıxarışının məbləğindən asılı olaraq və bizimlə neçə ildir ki, fəaliyyət göstərir və oyunlarda daha aktivdir və onlara vəzifələr yox, rütbələr təqdim olunacaq ən əsası. Ola bilər ki, vəzifələr də düşsün. Okay, aktivləri, referallarla aktivdirsə, vəzifə də düşə biləcək. Amma rütbələr ən əsasda sizlərə təqdim olunacaq. Gələk indi vəzifə mövzusuna. Vəzifələr nədir? Necə yararlana bilərsiniz onlardan? Vəzifələr sırf komandası ilə işləyən, komandası ilə oynayan sırf istifadəçilərə veriləcək. Necə ki, komandasında çox sayda insanlar var. Birinci, ikinci, üçüncü, dördüncü pillələr, referallar hamısı sizin bir komandanız sayılır. Onlarla sıx işləyirsinizsə, onlardan coin toplayırsınızsa hər gün olaraq və sizə vəzifələr təqdim olunacaq. Vəzifələri necə qazanacaqsınız? Bir çox şirkətlərdə görmüşdük, yəqin ki, vəzifələr var, rütbələr var. Sırf eynisi ilə oyunu daha da canlandırmaq üçün, sizə motivasiya vermək üçün biz də vəzifə və rütbələri Milli Coin-ə tətbiq etdik. Burada siz təbii ki, qazanc əldə edəcəksiniz vəzifələrdən asılı olaraq 5%-dən 100%-ə qədər qazanc mövcuddur. Necə ki, məsəl üçün, siz ay ərzində Milli Coin-dən 200 manat, 300 manat, 100 manat, 50 manat, 60 manat çıxarış etmişsinizsə, onun faizi var ki, siz 5%-dən 100%-ə qədər həmin məbləğin əlavə olaraq qazancını vəzifənizdən asılı olaraq götürə bilərsiniz. Bu da sizə yeni qazanc bir kanaldır. Yaxud da belə başa düşək, Milli Coin-də yeni bir döyünən ürək kimi sizə onu təqdim edilir ki, siz daha da həvəslənəsiniz, oyunu daha da ürəkdən oynayasınız və əsasən də komandanızla. Komandanız nə qədər çox olarsa, siz bir o qədər də daha çox çıxarışlar edə bilərsiniz. Hər birinizə təşəkkür edirəm. Bizimlə qalın, daha da maraqlı olacaq. Təşəkkür.